Salam əziz kanal izləyicilərim, kanalımıza xoş gəltdik sizləri. Bu günlərim yeni mövzularla qarşınızdayıq. Düzdür, uzun məsafəli ki videolar yerləşdirə bilmirik, vaxt baxımı ilə əlaqəli olaraq videolar hazırlaya bilmirdik. Odur ki, mövzumuza keçməmişdən əvvəl kanalımıza hələ də abuna değilsinizsə, kanalımıza abuna olursunuz, ötüb keçməyin və yerləşdirdiyimiz məlumatları axıra qədər izləməyiniz vacibdir. Çünki paylaşdığımız mövzular, paylaşdığımız məlumatlar heç bir tərəfindən heç bir yerdə eşitmədiyiniz mövzulardır və yeni xüsusi müalicə üsullarından istifadə edirik ki, bu da sizlər üçün çox mühüm əhəmiyyət kəsb edir. Yola aşağıda bu günlərim sizlərə elə bir dərman təqdim edəcəyəm ki, bu dərman barda heyvanlarda boy inkişafdan geri qalan buzovlarda, danalarda, qısır qalan heyvanlarda, həvəsə gəlib tutmayan heyvanlarda bütün növ qarn ağrılarında, bütün növ qızdırma xəstəliklərində, zəhərlənmələrdə, yəni ağlınıza gələcək bütün növ çatışmazlıqlarda, heyvanla bağlı olan bütün çatışmazlıqlarda, bütün xəstəliklərdə istifadə olunur və mükəmməl də nəticə alınır. Sözü gedən dərman Fosfolin dərmanıdır. Fosfolin dərmanı haqqında digər videolarımıza adını bir neçə yerdə çəkmişik. Müəyyən xəstəliklərlə yanaşı istifadə olunur. Ə, amma onun haqqında geniş şəkildə danışmaq istəyirəm ki, yəni bu dərmanın necə gözəl bir dərman olduğunu siz də biləsiniz. İndi yola şərt keçək bu dərmanın nəticələri haqqında danışaq ki, hansı heyvanlarda, hansı xəstəliklərdə qarşı istifadə olunur, hansı problemlərdə istifadə olunur, siz də biləsiniz. Deməli, dostlar, Məlum məsələdir ki, çoxlarımız heyvan saxlayırıq. Təbii ki, indi hamımız kənd yerində yaşayırıq, rayon yerində yaşayırıq. Məlum məsələdir ki, hamımız standart şəkildə heyvanlara doğru düzgün şəkildə qidalanması üçün yemdir, otdu düzgün şəkildə verə bilmirik. Belə deyək ki, başa salmaq üçün deyirəm, yəni izah üçün deyirəm. Yen verəndə bir dəfə kəpəyəni soxuyuduq, bir dəfə adpasını soxuyuduq, bir dəfə sidini soxuyuduq. Bir dəfə yonca verəndə bir dəfə saman verdik, çox vaxt saman verdik, bəzi halda müəyyən qədər, yəni ifadəm kobud səslənməsin, yəni imkan daxilində saman verdik, ota gücümüz çatmadı və hətta ki, qahquru ot yeyir heyvanımız, qah yaş ot yeyir və bu qidalanma pozuntularına bağlı olan həzm pozuntuları müşahidə olunur ki, mədə bağırsaq sistemi ilə əlaqədə olaraq metabolik problemlər çıxıb ortaya. Yəni həzm pozuntuları çıxıb ortaya. Bu zaman heyvanımızda köppə ola bilər. Bu zaman heyvanımızda ə, əksinə qarın arsı xəstəliyi ola bilər və yaxud da ki, heyvanlarımıza nəzər edirik ki, heyvanlarımız ə, peynləri, yəni normal heyvanın peyni kimi çıxmır. Ə, belə deyək, at peyni kimi yumudu-yumudu daş kimi çıxır. Çövə. Yəni bu metabolizmanın düzgün şəkildə getməməsinin irəli gələn bir şeyidir. Bir sözdən heyvanlarımızın qidalanmasının düzgün şəkildə təşkil olunmaması nəticəsində meydana çıxan meta metabolik problemlərdə istifadə olunan bir dərmandır. Bundan əlavə yoldaşlar, son zamanlar ə, xüsusən də yaz mövsümü ilə əlaqədə olaraq heyvanlarımızda, xüsusən də boğa cins heyvanlardan danışıram ki, heyvan doğur, doğduqdan sonra yağ südünü azaltdı və sürətli şəkildə arıqlamağa doğru gedir. Və yaxdakı heyvanlarımızda qarnaqsız görə bilirik, köpək görə bilirik, baxırıq ki, heyvanda köpəmələ gəlib, qaz əmələ gəlibdir. Və xüsusən də iştahsızlıq. Heyvanın qarşısına nə qoysaq da ciddi şəkildə iştahsızlıq meydana gəlir. Bu məsələlərin kökündə doğuşla əlaqədar olaraq kalsiumun normadan aşağı səviyyəyə düşməsidir. Kalsiumun da əmələ gəlməsindən ötəri, sintezindən və bağırsaqlardan sorulmağından ötəri bizə fosfor elementi lazımdır. Bu zaman biz fosvalin dərmanı ilə müalicə etməliyik. Fosvalin adından məlum olduğu kimi fosfor modturəməsidir. Biz bunu orqanizmə yedirdiyimiz zamanı kalsiumlu orqanizmdə səviyyəsi normallaşmağa başlayır. Və buna bağlı olaraq da kalsium normallaşmağa başladığıca orqanizmdə qaradiyər öz funksiyasını bərpa eləyir və digər orqanlarda təsirin nəticəsində qan dövranı yaxşılaşır. Heyvanın ümumi vəziyyəti yaxşılaşır, süd artımı yaxşılaşır, iştahı yaxşılaşır. Yəni bunların hamısının kökündə fosforun çatışmazlığıdır. Və doğmuş heyvanlardan danışmışam, mövzu daxilində əlavə bir mövzuya toxunum ki, heyvan doğduqdan sonra 5 gün, 1 həftə sonra heyvanlarda başlayır, dinəklərdə daha dərslə başlayır, qarın arsı meydana gəlmir. Şiddətli şəkildə qarnı ağrıyır və hətta ki, əksinə, köpəmələ gəlir heyvanda. Bu zaman heyvan sahiblərinin əksəriyyəti qurddan şübhələnir ki, heyvanımızda ya barsaq qurdu var və ya uxtaki qaraziad qurdu var. Və xüsusən qeyd edeyim ki, yoldaşlar, təzə doğmuş heyvanlara, 3 gün, 5 gün, 1 həftə doğmuş heyvanlara ümumiyyətlə qəti şəkildə qadağandır qaraziad iynəsi vurmaq və ya uxtaki barsaq qurd əleyhinə dərman istifadə etmək. Düzdür, istisna hallarda həkim məsləhəti ilə bu olunmalıdır, vacib olduğu hallarda. Amma məsələ bundan ibarətdir ki, ə problemimizin kökündə qurt dayanmır. Problemimizin kökündə metabolizma problemi dayanır. Yəni qadziyərin düzgün şəkildə fəaliyyətdə olmaması problemi dayanır. Deməli, belə qənaətə gəlmək olar ki, fosforun orqanizmdə çatışmazlığı nəticəsində, xüsusən yeni doğulmuş heyvanlarda, yəni inəşlərdə qadziyər öz funksiyasını itirməyə başlayır. Qadziyərlə də öd əlaqəli şəkildə fəaliyyət göstərdiyi üçün öd ya baırsaqlarda həddindən artıq axmağa başlayır. Bu zaman biz şiddətli şəkildə ishallar görürük və oxtaki ödün bağırsağa normadan az axması nəticəsində heyvanlarda qəbizlik görürük və bu zamanda e, timpaniya əmələ gəlir. Yəni heyvanlarımızda köp əmələ gəlir. Və hətta bəzi hallarda heyvanların baxırıq ki, peynir çox quru halda olur. At peyni kimi yumuru-yumuru baş -yumuru şəklində olur. Yəni bunun da əlamətləri orqanizmidə fosforun mübadiləsinin düzgün getməməsi ilə əlaqəlidir. Bundan əlavə, təzə doğulmuş heyvanlarda iştahsızlığın e, olmasıdır, zəyif iştahanın olmasıdır, e, ondan sonra da yemdən qadaalanmamaxtır. E, nə qədər yesə də orq olmaqlarıdır və yaxud da ki ümumi intihahın olmamasıdır. Yəni bunların hamısının kökündə fosfor mübadiləsinin düzgün şəkildə getməməsidir və biz fosfalinin dərmanından istifadə etsək, bu problemlərin hamısını aradan qaldırmış olarıq. Buaş heyvanlardan danışmışdık yoldaşlar. Ə, təzə doğulmuş heyvanlarda keçən mövzularımızda demişdik, heyvanlarda parez xəstəliyi. Doğuşdan sonra və yaxud da doğuşdan 1 ay əvvəl və yaxud da 1 ay sonra ə, deməli kalsiumun miqdadının aşağı düşməsi nəticəsində e, pares xəstəliyi meydana çıxır ki, heyvanlar yatır qalxmır və e, kalsium bizə ehtiyac olan kalsiumu e, orqanizmdə bərpa etməkdən ötərək yenə də fosvalin dərmanından istifadə etməliyik. Yəni bu mövzudan belə qənaətə gəlmək olar ki, fosvalin həmçinin pares heyvanlarda da gözəl nəticə verir. Bundan əlavə yollar açar. Qoyunlarda ə, həm tiçək xəstəliyi, yəni bu dəqiqə resunkamızdır geniş şəkildə yayılıbdı. Qoyunlar arasında tiçək xəstəliyi, eləcə də quzular arasında tiçək xəstəliyi fosvalin dərmanı çox gözəl nəticə verir. Fosvalin dərmanı əslində tiçək xəstəliyini sağaltmır sadəcə ə, orqanizmdə fosfor balansını qorudduğuna görə, sitot da infeksionlu xəstəlikdə immuniteti aşağı salır. Məlum məsələdir, immunitet aşağı olduğu zaman istənilən bir xəstəlikdən heyvanda ölüm ə baş verə bilər. Buna görə də biz fosvalin dərmanından istifadə edirik. Fosvalin də birbaşa qara ziyaril qorudduğuna görə, xüsusən də infeksion xəstəliklərdə fosvalinin böyük əhəmiyyəti vardı. Qara ziyaril qoruducusu kimi biz fosvalin dərmanından istifadə edirik və heyvanımızı sağlam şəkildə sağaldırıq. Yəni heyvan öz-özündən sağalır. Əslində dediyim kimi yanlış başa düşməyin yoldaşlar. Fosvalin çiçək xəstəliyini sağaltmır. Sadəcə Təzəlik infeksion xəstəlik olduğuna görə orqanizmi zəif salır və biz bu baxımdan da fosfalin istifadə ediriksə orqanizmin müqaviməti güclənir, immuniteti güclənir və bunun nəticəsində də xəstəliyə qalib gəlmiş oluruq. Məlum məsələdir ki, fosvalin istifadə olunan qoyundu, quzudu və bunların 100% sağalma ehtimalı da olmur. Çünki biz orqanizmi nə qədər qorusaq da, burada həm heyvanın yaşından, yəni quzuların körpə olmağından gedir söhbət, həmçinin də heyvan orqanizmində olan digər çatışmazlıqlardır, ikincili infeksiyalardır, başqa xəstəliklərin olması da heyvanın ölümünə səbəb olur. Buna baxmayaraq, əksər hallarda fosvalin dərmanı çox gözəl nəticələr verir. Bundan əlavə yollarla qoyun heyvanlarında, xüsusən də boğaz qoyun heyvanlarından gəlir ki, sövqət tez-tez zəhərlənmə halları müşahidə olunur. Buna türk dillərində gəbəlik toksemiyası deyirlər, yəni boğazlıq zəhərlənmələri deyirlər ki, ə e, boğa heyvanlarda tez-tez zəhərlənmələr olur. Bu da orqanizmində fosfordu mübadiləsinin düzgün getməməsi ilə əlaqəlidir. Ona görə də el arasında qan alılır, sistem qoşulurlar və hətta ki, süd qatıq ayırdan içizdirilirlər ki, heyvana heyvan ayırılsın və bunun ən başlıca birinci görəcəyimiz tədbir bu belə heyvanlara fosvalin dərmanını ya damar daxili, ya dərə altı, ya da ki, əzələ içərisinə tətbiq etməkdir. Deməli yoldaşlar, zəhərlənmə demişkən fosvalin zəhərlənmələrdə də çox gözəl nəticəsi vardı. Belə deyək də, fosforun toksin bağlayıcı bir xüsusiyyəti var. Daha doğrusu, fosfor kalsiumun yaranmasına, kalsiumun sintezinə şərait yaradır ki, kalsium elementi orqanizmdə olan, qanda olan toksinləri zədəsizləşdirir. Və buna görə də biz fosvalinin istifadə etdiyimiz zaman daha tez, daha güvənli və çox mükəmməl şəkildə heyvanımızı sağaltmış oluruq. Bundan əlavə yoldaşlar, fosfordan bu yerdən inkişafdan zəyif qalan buzoqlarda, inkişafdan zəyif qalan danalarda, xüsusən yem danalarında, əzələ sistemi zəyif inkişaf etmiş heyvanlarda çox gözəl nəticələr əldə etmək mümkündür. E, dediyimiz kimi e, deməli fosforun boy inkişafında, sümük böyməyində, çəki artımında, əzələləri, əzələlərin daha doğrusu e, düzgün şəkildə formalaşmasında çox gözəl əhəmiyyəti vardı. Həmçinin çəki artımına mükəmməl də effekt verir. Yemdən yararlanmağı çoxaldır. Dişi heyvanlarda süd verimliliyini artırmaq məqsədinə istifadə olunur. İmmunitetin artırılması məqsədinə istifadə olunur. Ümumiyyətlə bütün növ xəstəliklərdə demək olar ki bu dərmandan geniş şəkildə istifadə etməyimiz mümkündür. Bundan əlavə yollarla hamımızın yaralı bir yeri də ki, bardaq heyvanlar, kökəl millər, iştahı zəifdir, otu zəif yer, yemisi zəif yer hafta yeyirsə də kökəlmir. Düzdür, bu problemlərin başlıca səbəblərindən biri ağciyər infeksiyaları da ola bilər. Digər səbəblərindən biri isə orqanizmdə metabolizmaya bağlı problemlər də ola bilər. Metabolizma problemi olduğu zaman fosfor burada mükəmməl şəkildə iş görə bilər. Belə ki, biz heyvana fosvalini vurduğumuz zaman deməli mədə öz funksiyasını artırmağa başlayır. Yəni mədənin motor funksiyasını artırmağa başlayırıq. Həzm etmə funksiyası yaxşılaşır. Heyvan yediyinə görə deməli yemlərin, qidaların bağırsaqlardan sorulma qabiliyyəti yaxşılaşır. Yəni bunların hamısının yaxşılaşdığı bir halda məlum məsələdir ki, biz heyvanlardan mükəmməl şəkildə nəticə ala bilərik. Bu dərmanın bardaq heyvanlar üzərində nəticəsi, e, deməli, iynənin vurulduğu tarixdən etibarən 20-25 gün sonra nəticəni əldə etmək mümkündür. Yəni heyvanlarımızda tam dəyişənlilik mümkündür. E, yəni bu iynədən istifadə edərkən 3-5 gün sonra fikirləşməyin ki, heç bir nəticə ala bilmədik, heyvan kökəlmədi. Bir şeyi yadda saxlayın ki, yoldaşlar. Heyvanın kökəlməyi, yəni 1 ayın içərisində olmur. Buna vaxt-zaman lazımdır və düzgün qidalanma lazımdır. Əvvəlki videolarımıza qeyd etdiyimiz kimi, bordaq heyvanlar iki şərt daxilində kök hallarət. Rejimli şəkildə qidalanmaq və düzgün şəkildə müalicələr, yəni düzgün dərman seçimləri, ikinci şərt isə heyvanların normal şəkildə istirahəti. Bu iki şərt daxilində heyvanlarımız qısa müddətdə istədiyimiz köklük dərəcəsini ala bilər. Fosfolinin istifadə qaydası 100 kq canlı ağırlığa 5 qram hesabı ilə, hətta bu tozunu 7 qraman kədəri qaldıra bilərik. 5-7 qram arası 100 kq canlı ağırlığa istifadə edə bilərik. Fosvalin istər damarisi, istər dəraltı, istərsə də əzələ içərisinə istifadə etməyimiz mümkündür. Amma heyvanlarımızdan daha tez nəticə almaq istəyiriksə, məsəl üçün barda heyvanlarda tez nəticə almaq istəyirsə, mümkün qədərindən damarisi vurmalıyıq və yoldaçı hansı heyvanımız xəstələnibsə, daha tez sağalmağını istəyiriksə damar çarxına vurmalı ixtirmanı Beyhäftəki indi məlum məsələdir ki, əksər heyvan sahibləri damar sərhsinə iynə vura bilmirlər və bu baxımdan da qəraltı və yaxud da beyhäftəki əzələ içərisinə istifadə etməyimiz mümkündür. Dərmanın istifadə qaydası gunaşdırı şəkildə 48 saatdan bir və yaxud da beyhäftəki 72 saatdan bir, yəni 3 gündən bir istifadə etməyimiz mümkündür. 1 ay içərisində 3 gündən biri 3 dəfə istifadə etsək, yəni cəmində 9 günlük müalicə ilə ə e, belə deyək ki, müalicələrimizi davam edə bilərik və mükəmməl də nəticələr əldə edə bilərik. Dərmanın davamlı şəkildə vurulmağı asıllıq yaratmaz. Bir ayın içərisində 2 dəfə də dərmanı istifadə edə bilərik e, və həftədəki ayda 1 dəfə olmaq şərtiylə 3 gündən biri 3 dəfə dərmanı istifadə edirik və bu minvallə dərmanı heyvanı satdığımız dövrə qədər də istifadə etməyimiz mümkündür. Dərmandan nə qədər çox istifadə etsək, bir o qədər də mükəmməl nəticələr əldə edə bilərik. Fosvalin dərmanının tək istifadəsi yox. Keçən videolarımızda qeyd etmişdik. Activate də burdaqdanlar üçün geniş şəkildə istifadə olunur. Belə deyək ki, yoldaşlar, Activate-i heyvanın bir tərəfindən vurursunuz, əzələ içərinə bircə dəfə vurulur ə 100 kq canlı ağırlığa 2 qram yarım 3 qram hesabı ilə vurulur. Qanunun norması 40 kq canlı ağırlığa 1 qram hesabı iləndı, amma biz 100 kq canlı ağırlığa 3 qram hesabı ilə də vura bilərik. Və eyni zamanda paralel olaraq aktiviti bir tərəfindən, fosforu isə digər tərəfindən 3 gündən bir 3 dəfə olmaq şərtilənm vurmağımız heyvanlarımızda mükəmməl köklük dərəcəsi almağımıza şərait yaradır. Məruzumuzun əvvəlində qeyd etdiyimiz kimi, fosvalin dərmanı qısır heyvanlarda da gözəl nəticələr verir. Bunun səbəbini izah edim. Deməli, fosvalin ümumiyyətə hüceyrə səviyyəsində orqanizmə enerji verir. Enerji mənbəyidir. Və məlum məsələdir ki, doğmuş heyvanlarımızı soyuqluq müalicəsi etdikdən sonra fosvalin vurduğumuz zaman heyvan təbii şəkildə həvəs göstərməyə başlayır. Çünki dediyimiz kimi fosfalin hüceyrə səviyyəsində orqanizmə enerji verir. Və bununla da yanaşı, bununla da yanaşı biz oksitosin və AD vitaminləri də istifadə etsək, paralel vəziyyətdə aktivator istifadə etsək o həm qısır heyvanlarda həvəsi gəlməyinə səbəb olar, həm inək heyvanlarımızın südünün artımına səbəb olar. Çox ciddi şəkildə südlərinə artım müşahidə edə bilərik. Həmçinin arıx heyvanlarda kökəlmə müşahidə edə bilədik. Yəni çoxlarımız şikayətləndirir ki, heyvanlarımız doğubdur, arıxdır, e, məsəl üçün yem yeyirlər, ot yeyirlər, kökəlmirlər. Yəni bu zaman siz fosvalin və activate istifadə etsəzsiz çox mükəmməl nəticələr əldə edə bilərsiniz. Bu resepti həm bordaqdanalarında, həmçinin də ki inəklərdə e, belə deyək, tətbiq etsəniz gözəl nəticələr əldə edə bilərsiniz. Beləliklə yoldaşlar mövzumuzu qısa bir formada yenidən bir ümumiləşdirib izah edeyim və bununla da mövzumuzu yekunlaşdıraq. Deməli, fosvalin e, bordaq heyvanlarda, qısır heyvanlarda, yeni doğmuş heyvanlarda, buzovların boy südünün ləngiməsində, hətta buzov insanlarında, e, inəklərin e, qarn ağrı xəstəliklərində vərt qabızlıq formalarında, heyvanların köpəsində, zəhərlənməsində, qızdırmalarda, istər ağızdən qızdırması olsun, istər gənə qızdırması olsun. Yəni bir sözlə ağlımıza gələn bütün növ xəstəliklərdə istifadə etməyimiz mümkündür və əla nəticə verir. Bir şey də qeyd edeyim ki, yoldaşlar, fosfalini tək şəkildə yox, başqa dərmanlarla paralel şəkildə istifadə etmək lazımdır. Yəni normalda heyvanımızı hansı dərmanlarla müalicə ediriksə, antibiotiklərlə, vitaminlərlə və onların da yanında fosfolin vurmağımız işimizi qarantir eləyir, işimizi mükəmməlləşdirir.